Bir ağlı qaralı ömür daşıdım. Mənalı anları sənə bağlıdır. Həyat dəftərini cırdım, qaşıdım. Sənsiz qaralıdır, sənli ağlıdır. Gedim buralardan, unudum səni. Bəsdi gözlərimdən yaş kimi gəldin. Elə gözlərimdə qurudum səni. Necə ürəyimi oxladın, dəldin. Sevə bilmirəm mən daha heç kimi. Əlimi sevgindən çəkənmirəm ki. Ürəyin istəyir indi seç kimi. Mən yenə sevirəm, tükənmirəm ki. O boyda illəri heç etdin, getdin. Sanki bu aşiqə yar olmamışdın. Elə həyatımdan yox oldun, itdin. Elə bil heç zaman var olmamışdın. Onu da bilmirəm, sən də unutma. Bilsəm unutmusan, ölərəm o an. Bir xatirəm var ki səndə, unutma. O mənəm, sənin üçün gizli yaşayan.